gələ bilmirik. Yəni asfalt çəkiblər. Asfalt ad oldu ki, çəkiblər. Yaxşı çək. Çəkmisiniz. Lap yaxşı eləmisiniz. Çəkmisiniz. Bax o bütün qurumsuları hamısı axır gəlir cəmaatın evinə girir. Necə bizim günümüz necə olacaq? Bir qalmış qapı lazımdır. Bax, biz çörək almağa da hətta belə çıxa bilmirik, yəni uşağımızla. Binəqədi icra başçısı, yəni bundan məlumatı var hər halda. Yəni məlumatı deyəndə götürdü, asfalt çəkdi, yəni belə deyək də, saxta asfalt çəkdi, çəkdirdi. Oşun dedi ki, yəni yaxşı olacaq hər şey. Yəni, yaxşı olacaq deyənə yaxşı deyil, yəni bizə su basıbdır, əsla. Deyəndə deyilər ki, təmiz Binəqədi. Harası yəni təmiz Binəqədidir, bax, maraqlıdır. Təmiz Binəqədi beləmi olur? Budumu bunların millətə verdiyi hörmət, qayğı, yaşamaq? Axı biz əzab çəkirik burada. Biz elə uşağımıza, dava dərmanımıza elə, belə deyək də, güclə, necə deyim, dərmanlı davasını rütubətdə çatdırırıq. Yəni, körpə uşaqla çətindir həqiqətən də. Baxın, xanım qalıb çöldə. Getmək istəyir ki, yəni çörək almağa gedib ala bilmir. Bax. Hə, evin içi sudur. Baxın da, baxın. Görürsünüz? Bax, bax. Görün. Gərək yuxarıdan gələn sular da, yəni bizim evlərimizi basır da, yəni bir sözlə. Biz yaşaya bilmirik üzə burada. Bax, baxın. Acınacaqlı. Hələ qış gəlməyib, yəni hələ kələ faizlərə. Qış gələndə babışı başqa cür olacaq. Yaşamaq demək deyil bu. İcra məmurları hara baxır, kimə baxır, nəyə baxır? Gedib sözünü də deyirsən, deyir ki, hə, düzələcək. Haçan düzələcək bəs? Bizim uşaqlarımız ona bax, yazıq deyil. Körpə uşaqla biz burada necə yaşayaq bu zülümətdə? Bəs alıb qoyurlar ciblərinə, fikirləşmirlər ki, bir günləri. Yəni, dəfələrlə də müraciətimiz olubdur bundan bağlı. Eləmirlər də, qardaş. Bax, su, maşın keçdikcə, baxın. Maşın keçdikcə bizim evlərimiz var. Maşın keçdikcə bizim evlərimiz var. Belə şey olar. Baxın. Vermir də axarı yoxdur. Sələ. Hə. Ala bilmir telefonu ilə onu çəkməm, onun dilini bilmirəm. Çək, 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 gəl, çək. Bu evdir də, evi görün necə su basıb. Bax, hələ. Baxın, baxın. Uşaqları zadı tok vurar, uşaqları çatmaq lazımdır evdə. Bu fevqaladiya zəng eləmək lazımdır. Mənə baxaq. Baxın, bu evin içərisi, görün nə vəziyyətdədir. Polun altından su qaynayıb çıxır. Xanım yazıq ağlayır, neynəsin? 2 dənə körpə xəstə uşağı var, neynəsin? Ev bir dənə balaca, baxın, bir damcı evdir, buranda su basıqdır. Baxın, bu yazıq hara geçsin, neynəsin, dərdin kimə desin bu yazıq qadın. Baxın, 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 ev, eşik, hamısı bir balaca yer, yazıqın evini su basıb. Bax, icra başçıları, siz hara baxırsınız? Bax, bu yazıq uşaqların necə ağzından çıxacaqsınız? Bax, uşaqlar nə deyən adı, taxtın üstünə çıxıblar ki, yəni bura hər zaman təhlükəlidir, yəni tok tərəf, ondan sonra qaz var burada, körpə uşaqlar, baxın, yazıq xanım ağlaya-ağlaya bu uşaqlarla hara geçsin, kimin yanına geçsin? Uşaqları tok vurar. Bax, qonşular, görürsünüz sizə, yəni. Evin içərisi bu vəziyyətdə olur. O suyu alıq, buradan çıxın, yavaş. Asma, asma, asma. Atın sizin onun altından verir, cəhənnəm az idi, bir damcıydı. O suyun alıqı getdi evin altına. Bax, bizim müraciətimiz budur, hörmətli
o məmurlar, tuz, o cəmaatın xalqın pulunu basıb yeyənlər. Bax, bizim müraciətimiz budur ki, bizə köməklik eləyəsiniz. Oturmuşsunuz orada, sizin arvadlarınız, uşaqlarınız, nəvələriniz bizdən artıq deyil. Yəni biz bu əziyyəti çəkirik. Allah sizə nəhlət eləsin, nəhlət eləsin Allah. Yol düzəltdiyiniz yerdə Allah rəhmət eləsin sizə. Asfalt düzəldiblər, köpəyin canı. Allah sizə zəlil eləsin. Bax, hər zaman bu uşaqlara təhlükədir. Bax, bu tokun içində su, evə. Baxın, evin içində elə bir ki, həyətdir.